Polisiyyətdən də şübhələniblər, indi o tək o deyilir. Əməyən adamları saxlayıblar, inşallah aydınlaşar və şey yerini tutar. Almaniyanın Spiegel D saytının məlumatına görə polis Almaniyanın müxtəlif şəhərlərində reyd keçirib və qaçaq yolla Azərbaycandan xeyli sayda insanı Almaniyaya aparması ittihamı ilə bir neçə nəfəri həbs edib. Saxlanlar arasında Almaniyada fəaliyyət göstərən Legat İnteqrasiya Mərkəzinin sədri Əlifşət Əliyev də var. Əlifşət Əliyevin qardaşı Sabir Üstəmxanlı faktı təsdiqləyib, lakin Əlifşət Əliyevə qarşı səsləndirilən fikirləri qəbul etməyib. Ailəsi ilə danışmışam, oğlu ilə danışmışam, əlaqəmiz var. İndi vəkili də var, öz vəkili var idi. Vəkil məşğuldur da, indi aydan aşağı görə ilə məsələdir. Orada gördü kimsə ilə bizim gedən adamların da, nəysə də, yəqin belə müəyyən bir şübhə doğurub. Almaniya indi miqrantların axınından narahatdır, çox miqrant gedir. O bu işdə fəal olan adamların hamısını nəzarətdə saxlayırlar yəqin. Əlifşətdən də şübhələniblər, indi o tək o deyilir. Əməyən adamları saxlayıblar, inşallah aydınlaşar və şey yerini tutar. Sosial mediada və mətbuatda Əlifşət Əliyevin miqrant alveri ilə məşğul olmasından bağlı müxtəlif fikirlər yazılıb. Onlardan bəziləri yazır ki, Əlifşət Əliyev doğrudan da miqrant alveri ilə məşğul olub. Bəziləri isə Əlifşət Əliyevin Almaniyada yaşayan azərbaycanlılara yalnız hüquqi yardım göstərdiyini yazıb. Sabir Üstəmxanlı isə deyir ki, qardaşı orada sadəcə olaraq ehtiyacı olan vətəndaşlara hüquqi yardım göstərib. O əslində ancaq vətəndaşlara belə qanunun icazə verdiyi dərəcədə vətəndaşlara yardım edir sənətləri, ola bilsin, nəyəsə təcrübə, nəyəsə başa salmaq. Almaniyada o necə bu işlə məşğul ola bilər? O işlə Alman hökuməti, Alman dairələri məşğul.